oxeyr məsələmə ayin və sallallahu alaihi və səlləmə nəbiynə və aləh təhirin və lənatullah alaihi daimə cəməin. Bila alani ləka ayu ümmetinə Əhmədə və nəstəinu. Demə belə məsləhət bilindi ki biz inşallah bir əhkam bəhsimiz olsun. Və bu bəsdədə şər'i məsələləri deyək. Pa möminlər ondan istifadə eləsin. E, bu ə, ümumi ə, istifadə oluna biləsi və ümumi bir ümumiyyəti olan əhkam deilsin deyən bizdə İmam Xumeyninin Təhrirül Vəsiləsinin xülasəlenmiş bir formasından istifadə inşallah bu məsələləri deyək ki, bu xülasə formasını deyib bitərəndən sonra qismət olsa tamam təhric məsələlərinin hamısı əvvəldən axırına qismət olsa deyərək birinci bütün risalələrdə bəhkam şəriətdə ortalığa çıxan məsələ təqlid məsələsidir ki insan hökümü şəriəni necə ələ gətirə bilər hökümü şəriəni e, necə tanıya bilər bəziləri deyirlər ki biz təqlid eləmirik əməl eləyirlər təqlid eləməyən insanın əməli batıldır dəqiqən bir surətdəki ə e, o təqliddən xəbəri olmıya və bu anlayışı bilməyə başa düşmüyə əməl deyil, ya, amma həqiqətdə bunu elədi, əməl təqlid eləyəcəyi müstəhitdən fətvası ilə uyğun gəlmiş olsun. Bu halda fəqat təqridi səhih. İbadəti səhih. Amma bir adam təqlid bilə və təqlid eləmir, təqlid ilim olunmasın bilə, başa düşə, təqlid eləmir ibadətləri onun işqalıdır. Ona görə birinci məsələdə də insan bəziləri deyirlər ki, mənə təqrid lazım deyil, çünki mən elə məsələni bilirəm. Və hardan bilirsən? Fərz edək ki, hadir hə, mən bilirəm dəstnamızı belə almaq lazımdır. Dəstnamızı belə almağı bu kimdən-sə öyrənib. Özü bucura nəzər verməyib ki, dəstnamızı belə almalıdır. Bu kimdən-sə öyrənib. Bəs o kimindən öyrənmək ya o özü müctəhiddir bir başı ondan öyrənib deməl o, ondan təqrid eləyir. Ya kiminsə vasitəsiylə hər hansı bir müsteidin fətvasını öyrənibsə, yenə də o vasitanın e, o kimdən istifadə edirsə, o əsl həqiqətə ondan təqrid eləyir. Belə şəri hökmə gətirmədən ötür insan ya müsteid olmalıdır, ya elə bel özü şəri hökmləri, dəlili şəri ilə istinbat edib ələ gətirməlidir, ya ehtiyata əməl etməlidir. O da da bir dərəcədə savad lazım deyim, lazımdır ya da ki avam adam şey cərəy elə bir başa neyə müsteidən təqlid eləyir. Buha 3 halətdən xariz deyil. Ona görə əvvəldə bütün təqlid önəmli olduğuna görə risalələrinin əvvəlində təqlidin bəhsini gətirir, ondan sonra başqa məsələləri gətirir. İstihad və təqlid bəhsində biz deyirik ki, yecibu əla kullu mukəlləfinə yekun fi ibadatıhi və muamimatıhi və cəmi əmalihi imam müstəhiden ov muqallidan ov muhtatan vacibdir bütün mükəlləflərə yəni həddi təklifə həddi buluğa yetişmiş adamlara öz ibadətlərində alverrərində və bütün əməllərinin hamsında gərək müctəy e, müctəhid olsun ya müstəytən təqrid eləsin ya da muhtatan ehtiyatı əmələsən bir neçə müstəidil E, fətvaların içərisindən seçsin hansı ehtiyata daha çox uyğundur ona əməl eləsin. Bu bir indi biz burada bəhsimiz ancaq nə ehtiyatdan olmayacaq, nə də istihadtdan olmayacaq. Ancaq təqliddən olacaq. Ona görə də birinci məsələdə başlayırıq təqlidi izah etməyə. Deyirik ki, təqlid uval amalu müstəniden ila fatva fəqihin müayyinin. Təqlid ibarətdir məyyən bir fəqihin fatvasına e, istinad eliyərək əməl eləməlikdən. Yəni hər hansı bir fəqihin sözünə əsaslanıb əməl eləməliyə nədir? Təqlid deyələr. Mən məsələn fərz edək ki, dəstəmazda üzümü 2 dəfə yuyuram. Deyirəm ki, İmam Xumeyninin nəzərinə görə dəstəmazda üzü 1 dəfə yumaq vacibdir, 2-ci dəfə yumaq müstəhəbdir. Mən də yuyuram birinci dəfə vacib niyyətiylə, ikinci dəfə müstəhəb niyyətiylə bu da olur mənim ondan təqlid eləməyim. Yəni dəstamaz əməllimi mən onun göstərişinə uyğun amal edətirəm ki, bu bu işin özünə təqlid deyillər. Yecib əla ən yakunal mərce olu təqlid müstəhidan adilə. Bəs bu adam ki ondan biz təqlid eləyəcəyik, fəqih ki ondan təqlid eləyəcək Onun özünün də bir sıra şərtləri var. Təqlidin özünü izah elədik. İndi o kimdən təqlid edəcəksə, onun şərti var və onun hökmünə hələ gətirməyin şərti var. Hansını bir dənə bir dənə deyəcəksən. Yecibən yakunal mərceul-təqlid müstəhidən adlanıb vacibdir mərcey təqlid, yəni o adam ki, ondan təqlid eləyirsən, nə olsun, adil bir müstəhid olsun. Və fil hədisi hədis nəbəvi də varımızdır bu məsələnin yəni təqlidin kökü qadir bir başa həzrət peyğəmbərdən gəlmiş hədisə ki həzrət peyğəmbər buyurdu ki mən ka nəmin alfuqaha sa'inən li nəfsi hər hansı bir fəqih əgər nəfsini saxlayan olsa hafizən li dini, dinini qoruyan olsa mühalifən li hava hava nəfsi ilə zidd olsa ə e, dinin qoruyan özdə e, fəqih mümkündür avam adam ancaq özünə nisbət diyin qorusun. Amma fəqihdə mümkündür şərait olsun ki, tək özünə yox ümumi müsəlmanlara nisbət dini qoruyan olsun ki, onun mövzusu vilayət fəqih bəsdir ki, ayrıdır. İnşallah qismət olsa ondan da danışarıq. Müxalifən li hava havai nəfs ilə müxalif olsun. Muti'ən əmrə Mullah Allah'ının əmrlərinin hamısının qarşısında muti olsun, tabe olsun. Həzrət buyurur ki, əgər füğəhadan hansısısa bu sifətlərə malik oldu, fəlil əvame en yuğalliduh. Avamlara vacibdir ki, o cür adamdan təqlid eləsinlər. Əməllərin o cür adamların hökmünə, fətvasına, nəzərinə uyğun deyənlər, əmələ gətirsinlər. Bu da təqridin əsası və kötüyündə olan hədisimizdir yazusul udulu bəde təhaqququn təqlid min el hay ila hayl musavi deməli e, təqlid ki biz elədik bir nəfərdən indi görürük ki bir nəfərdə fəqih var bir nəfərdə müctehid var indi mən də bir başqasından təqlid edirəm aya bu müctehiddən mən təqlidi dəyişib başqasına keçə bilərəm ya keçə bilmərəm ki buna İstilah da axcamda üdul deyirlər. Yəni keçməyilik. İndi deyirəm mən birindən təqlid eləyirəm, təqlidim də təhakkuq tapıb, doğrulub. Yəni təqlidin təhakkuq tapmaq oldu ki, sən fəqhi müstəhid came şəraitini tanıyasan. Onun hökmlərini ələ gətirəsən və onun hökmünün heç olmasa birinə də əməl eləyəsən. Buna deyirlər ki, təqlid təhakkuq tapıb. Yəni təqlid baş tutub, doğrulub. İndi Elə ki, nə qədə təqlid təhəqqiq tapmayıb, baş tutmayıb, doğrulmayıb, sən o adam kimi nəzərində var idi, ondan təqlid eləsən, eləyə bilərsən, ondan nəzəri döndərsəsən, başqasına təqlid eləsən. Amma elə ki təqlid təhəqqiq tapdı, təqlüd təhəqqiq tapandan sonra bir müştəətdən başqa müştəədə üdul eləməy, yəni təqlidi dəyişmək Onun şərtləri var. Hər halda insan eləyə bilməz o təqrinin dəyişsin. Gərək təqril dəyişməyə əsaslar olsun, ondan sonra nenəsi təqrinin dəyişsin. Burda da məsələn onlardan biri budur ki, deyir təqlid təhəqqüq tapandan sonra caizdir ki, icazə verilir ki, udul eləyəsən min alhay ilal hayil musabe. Bir diri müstəhiddən başqa bir dirim müctehidə ki, o dirim müctehid, bu dirim müctehidlərin elmi də ələmiyətdə bərabərdilər. Ələmiyətdə bərabər olan bir müctehiddən o bir müctehidə təqlidə dəyişmək caizdir. Və yecib izakanə səni ələm halə lehabt. Ehtiyat əsasında də təqlidi dəyişmək vacibdir. Əgər o ikinci müctehid birinci müctehiddən ələm olsa Baş bir müstehitdən o bir müstehitd bərabər olsa birindən o birisinə keçmək caizdir. Bir mən təqlid elədiyim müstehitdən o bir müstehitd daha ələm olsa ona keçmək vacibdir. Ələm olanda keçmək şərtsizdir. Cərəc insan ələm müstehitdən təqlid eləsin. Bir vaxta insana hər hansı bir yolla sübut oldu, yəqini şərqi yollarla sübut oldu, ya insanın elmi bir dərəcədə oldu ki, gəldi O e, müctədidin bu birisindən ələm olmağın bildi. Burada heç bir şərt olmadan vacibdir təqlidin dəyişsin ələmə. Amma bərabər olanda, ya hətta birinin elmi o birisindən az olanda ki, sən elmi çox olandan elmi az olana rücu eləyirsən, onun şərtləri var. Ki o şəraitdə gələcəkdə deyələcək. Mən həçsən eləyə bilərəm ə e, hansı şərtə əsasən eləyə bilərəm e, bu müstəditçi o bir müstəditdən bərabərdir ona keçsəm ya hətta e, elmi də ələmiyyəti az olan adamada keçməyə icazə verilir. Onların şərtləri var. Biri məsəl budur ki, fətvası yoxdur. Mən təqlid elədiyim müstədit aləmdir. Amma oğlum bu mövzuda fətvası yoxdur. Amma başqa bir müstəditim bu mövzuda fətvası var. Ona keçə bilərəm. Bərabərdursa bundan keçə bilərəm. Bundan nə də olsa ə də məlimiz elmi də zəif də olsa keçə bilərəm. Sonra bir məsələ də varımızdır. Yecibul taqlidul a'lam məl imkan alal ahvat. Çə bayaqçı məsələnin davamıdır da deyir. İmkan olan yerdə ehtiyata görə a'ləmdən təqlid etmək vacibdir. Cigərək ahdisənsə və yecibul fahsi anhu özünə vacibdir axtarış eləysən, a'ləmi tapasan ondan sonra Yəni adam elə axtarış eləmədən dursun desin ki, ha hə, bu ələmdən məndən təqdir eləməz. Gərək əvvəl vacibdir axtarış eləsin, ələmi tapsın, sonra ələmləndən təqdir eləsin. Və iza təsavül müstəhidan fil ilm, auləm ye'lemul alama. İndi o zaman ki, gəldi müstəhid, 2 dənə müstəhid elimi də bərabər oldu, ya bu adam ələmi tanıya bilmir, bilmir bunun hansı daha elimlidir, hansı daha ə e, zəifdir. Təxayyürü beynəhuma bilməyən halda mükəlləf bu 2 dənə müxtəledin arasında ixtiyarı vardır. Bərabər də olsa ixtiyarı vardır. Hər ikisindən birindən eləyə bilər, təqrid etsin. Bilmədi hansı daha elimlidir, hansı ondan az bilir, onda da ixtiyarı var ki, ikisindən birinə. Kəmayyəzi uzu təb'iz fil məsail bi-əxsə bəzha min əhdəhuma və bəzha minəllah. Yəni ilə də caizdir təb'izə təbiiiz yəni bəziyyət. Yəni bəzi məsələlərdə bu ələm müstəitdən təqlid edilir, bəzi məsələlərdə bu ələm müstəitdən, 2 dənə müstəitdir, bərabərdir ələmiyyətdə bu adam eləyə bilər bəzi məsələlərdə bundan təqlid eləsin, bəzi məsələlərdə də bundan təqlid eləsin. Bir məsələdə izələm yekun lil əlami fətva fil məsələ min al-masail bayaq dediyim bu. Nəcər ələmin məsələlərinin içərisində bir məsələ barəsində fətvası olmasa, yəni bir mövzudu alə müsteyiddə bu barədə fətva verməyib. Yecuzuləh ruzui fital kel məsələ la qeyrül aləm fə aləm aləh va. Mükəlləf eləyə bilər bu məsələdə qeyri aləmə rəciləsin. Amma əl-əlem və əl-əlm yani ələmiyyət mərhələsinə gözləyəcək. Elə bir bu müsaitdir ki, ələmdir. Bu məsələdə fatvası yoxdur. Bu rücə eləyəcək bundan bir dərəcə aşağı olan adama. Onda da olmazsa ondan bir dərəcə aşağıda, onda da olmasa ondan bir dərəcə daha aşağı. Amma bir başı o ələmdən məsələn 3-cü dərəcə aşağıda olanlar rücə eləyə bilməz. Yərarə pillə pillə gəlsin. Ehtiyata əsasən Biz o qəllədə mən leysəllahu əhliyyətul fətva. Acər bir nəfər bir nəfərdən təqrid edir ki, həmin onun fətva verməyə əhliyəti yoxdur, səlahiyyəti yoxdur. Summa iltafata. Sonra başa düşəcək mən ki, bu adamdan təqrid edirəm, onun fətva verməyə əhliyəti yoxdur, vacib alihüdul. Vacibdur şəxs udul eləsin, əläm müssəidə, səlahiyyəti olan müssəidə. Və kəzə izə qəllədə qeyrə-l-əlem. Habiradır bir nəfər bir müstəiddən təqrid elir, sonradan başa düşür ki, bu qeyri-ələmdir. Bundan daha ələmi vardır. Vəcəbəlü hüdūlə ilal-əlam aləlahvat. Ehtiyat əsasən nənəmalidə yanada ələmə rucu eləməlidir. Və sallallahu alə seyyidinə və nəbiyinə və aləhi tahir.